Ruh ömürləri boyunca öz tarixçəsini təkrarlayır və şər ruhlar hər dəfə aldadıcı olurlar. Bugün İsa'ya təriflər yağdıranlar İsa'nın zamanında ona qarşı savaşırdılar. Və bugün müsəlman olduqlarını iddia edənlərin əksəriyyəti bir zamanlar onu inkar edən həmən insanlardır. Bəzən insanlar qürur və təkəbbürlə dolduqlarından Allahı qəbul edə bilmirlər. Muhammed əleyhissalamın dəvətini bu tərzdə rədd edən biri də İran hökumdarı 2. Xosrov, yəni Xosrov Pərviz idi. Tarixçilərə görə 2. Xosrov İranın ən güclü hökumdarlarından olub. Onun hökumranlığı dövründə imperiya zənginliyin zirvəsinə çatmışdı. Təəssüf ki, hökumdarın sərvəti və gücü artdıqca egosu da yüksəlmişdi. İş o yerə gəlib çatdı ki, hətta özünün insan sürətinə düşmüş tanrı olduğunu belə iddia etdi. Rəsulullah əleyhissalam Xosrova məktub göndərərək ona İslam barədə məlumat verib, iman gətirməyə dəvət etdiyi zaman, Xosrov təkəbbürlə məktubu cırıq-cırıq edərək, mənim qulum olduğu halda nə cürətlə mənə bu cür məktub yazır demişdi. Rəsulullah əleyhissalam Xosrovun reaksiyasını öyrəndikdən sonra buyurdu ki, onu öz oğlu öldürəcək. Bu kəhanət bir müddət sonra gerçəkləşdi və Xosrovun sabiq irçilərinin İslam dinini qəbul etmələrinə səbəb oldu. Rəsulullah əleyhissalamın məktubunda üstü örtülü xəbərdarlıq var idi. İslamı qəbul et ki, əmin amanlıq içində yaşayasan. Əks halda, məcusilərin bütün günahlarından sən cavabdeh olacaqsan. Bu dövrdə İran cəmaatının ali dini lideri kimdir? Xosrov rəcət etmişdir. Və o, yenidən eyni torpaqda reinkarnasiya etmiş və həmin hökumranlıq məqamını ələ keçirmişdir. Xosrov Pərviz İranın ali dini lideri Əli Xameneidir.